Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Azərbaycan Xarici İşlər Nazirliyi Pakistana başsağlığı verib. Konkret az xəbər verir ki, bununla bağlı Xarici İşlər Nazirliyi Twitter'da paylaşım edib. Pakistanın Bajaur rayonunda törədilən terror aktını şiddətlə qınayırıq. Biz 40 nəfərin ölümü, 100-dən çox insanın yaralanması ilə nəticələnən bu terror aktına qarşı qardaş Pakistanın yanındayıq. Hökumətə, həlak olanlara və onların ailələrinə başsağlığı veririk, deyə Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd edək ki, Pakistanın Bajaur rayonunda törədilən terror aktı nəticəsində 44 nəfər ölüb, 100-dən çox şəxs isə yaralanıb. Xaçaturyanın ailəsinin fotosu. Terrorçu Vaqif Xaçaturyanın ailəsi ilə fotosu yayılıb. Konkret az xəbər verir ki, Xaçaturyanın ailəsinin fotosu Best Tormozov Telegram kanalında yayılıb. İçərisində Vaqif Xaçaturyanın da olduğu silahlı dəstə şagirdimi məktəbdə yandırıblar. Bunu reporta müsahibəsində Meşəli Kənd Orta Məktəbinin keçmiş direktoru Alış Alışov bildirib. Bu hadisələrdən öncə dəfələrlə ermənilər bizim kəndin cəmaatına qarşı düşmənçilik hisslərini göstəriblər. Onlar müharibə başlayandan mütəmadi olaraq kəndi atəşə tuturdular. Bir dəfə də dərs zamanı məktəbi raketlə vurdular. Xəsarət alanlar oldu. Məktəbə ciddi ziyan dəydi, Alışov deyib. Onun sözlərinə görə 1991-ci ilin dekabrın 23-də səhər saatlarında erməni hərbiçiləri kəndi 3 yerdən atəşə tutaraq hücuma keçir. Həmin vaxt məktəb direktoru və özünü müdafiə dəstəsinin komandir müavini olan müsahibimiz həmin günü belə xatırlayır. Bizdə sadəcə 11 təlim avtomatı və bir neçə ov tüfəngi var idi. Kəndin müdafiəsinə gələn 10 əsgər də bizimlə döyüşürdülər. Ermənilər kəndi dayanmadan atəşə tutaraq günahsız din sakinlərimizi xüsusi amansızlıqla qətlə yetirdilər. Yaşlı, cavan, qadın, uşaq demədən hər kəsə divan tutdular. Mənim şagirdlərimdən biri 7-ci sinifdə oxuyan 14 yaşlı Allahverdi Vidadi Müslüm oğlunu məktəbin içərisində yandırmışdılar. Onun külünü atası əlləri ilə yerdən yığıb bir qutuya doldurdu və Laçında qəbirsanlıqda torpağa tapşırdı. Erməni silahlı dəstəsinin öndə gedənlərindən biri də Vaqif Xaçaturyan idi. Həm qatil, həm də talançı idi. Qətdə yetirilən sakinlərin evlərinə soxularaq orada pul, qızıl zinət və digər ev əşyalarını mənimsəyirdi. Həmin vaxt kənd sakinlərindən birini yaralı halda özü ilə girovda aparmışdı. Sonradan bildik ki, Barat adlı gənc özünü maşından ataraq qaçıb. Alış Alışov Xaçaturyanın saxlandığını eşidəndə qürur hissi yaşadığını bildirib. Şükürlər olsun ki, cinayətkar ələ keçdi və qanunvericiliyə uyğun olaraq öz cəzasını çəkəcək. Onunla yanaşı digərlərinin də cəzasını çəkməsini arzu edirəm. Qeyd edək ki, Alış Alışov hazırda Goranboy rayonunun Meşəli qəsəbəsində məskunlaşıb. Erməni deputat: Əgər sərt addım atsaq, Azərbaycana müharibəyə başlamaq üçün qanuni imkan yaradacaq. Ermənistan beynəlxalq aləmin diqqətini Qarabağa, ha belə Laçın yolunun bağlanmasını çəkmək üçün təxribatlarına davam edir. Jamaz info xəbər verir ki, bir neçə gündür ki, Laçın sərhəd nəzarət məntəqəsinə doğru yollara yük maşınlarını çıxaran İrəvan hökuməti həmin yüklərin Xankəndiyə çatdırılmasını istəyirlər. Lakin rəsmi Bakı bunu qəbul etmir. Xankəndinə yalnız Ağdam yolu vasitəsilə yük göndərilə biləcəyini bəyan edib. Qeyd edək ki, Ermənistanda bir qrup adam Laçındakı sərhəd məntəqəsinə hücum etməyi və bu yolla yolu açmağı təklif edib. Ermənistan parlamentinin deputatı, Hakim partiyasının üzvü Ovik Ağazaryan isə bunu mümkün hesab etmir. O deyir ki, sərt tədbirlər görməyə icazə verilmir. Sərt tədbirlərə əl atsaq, hərbi əməliyyatlar başlayacaq. Bununla da Azərbaycana hərbi əməliyyatlar aparmaq üçün qanuni imkan yaradacaq. Mən bir millət vəkili kimi, bir vətəndaş kimi qorxmuram. Amma bu düzgün yol deyil. Ağazaryan daha sonra deyib ki, son hadisələrdən sonra dünya ictimaiyyətinə də inamları qalmayıb. Əgər dünyanın laqeydliyi davam edərsə, məncə danışıqlar prosesi dayandırılmalıdır. Çünki beynəlxalq tərəfdaşlarımız sülh sazişinin imzalanmasını istəyirlərsə, fəal addımlar atmalıdırlar. Müharibə tədricən Rusiya ərazisinə qayıdır. Rusiya ordusu bu qış Ukraynanın enerji infrastrukturuna zərbələr endirməyə davam edə bilər. Bunu Ukrayna prezidenti Vladimir Zelenski Ukraynalılara müraciətində deyib. Rusiyanın təcavüzü döyüş meydanında iflasa uğradı. Bugün Rusiya rəhbərliyinin 1-2 həftə davam edəcəyini gözlədiyi qondarma xüsusi hərbi əməliyyatların davam etməsindən 522-ci gündür. Ukrayna güclənir. Müharibə tədricən Rusiyanın ərazisinə, onun simvolik mərkəzlərinə və hərbi bazalarına qayıdır.
Bu, qatılmaz, təbii və tamamilə ədalətli prosesdir. Lakin biz şuurlu olmalıyıq. Keçən il olduğu kimi bu qışda Rus terrorçuları bizim enerjimizi vura bilərlər. Kritik obyektləri. Bugün biz icmalarla bütün mümkün senaryolərin hazırki vəziyyətini müzakirə etdik, deyə Zelenski bildirib. Kırım körpüsü bağlandı. Hücum gözlənilir. Kırım körpüsü müvəqqəti olaraq bağlanıb. Bu barədə Rusiyanın Kırımdakı qərargaha məlumat yayıb. Qərargah həmsinin hava həyəcanı siqnalı zamanı təlimatları əks etdirən foto yerləşdirib. İravanın sərhədimizdə yardım şousunun pərdə arxası. Sifarişi hansı ölkə verib? Ermənistanın Azərbaycan sərhədində nümayiş etdirdiyi yardım şousu ətrafında müəmmalı sualların müzakirəsi davam edir. Müsavat.com publikaza istinadən xəbər verir ki, Ermənistan mediasında tirajlanan suallar belədir. Yardım niyə əvvəl yox, indi göndərilir? Niyə 15 iyundan sonra göndərməyiblər? Ermənistan hakimiyyəti yüklərin keçidinə dair sülh məramlardan dəqiq zəmanət almadan bu addımı niyə və hansı məqsədə atıb? Bu suallar ətrafında birdən çox versiyalar mövcuddur. Birinci versiya, Ermənistan bütün diplomatik və təbliğat səviyyələrində məğlub olduğunu anladıqdan sonra son variant kimi bu addımı atır. İkinci versiya, Qarabağda yaranmış vəziyyət Ermənistan hakimiyyətinə qarşı narazılığı artırdığı üçün Paşinyan əlindən gələni etdiyini nümayiş etdirir. Daha sonra hər şeyi etdim, amma qərar verən Azərbaycandır. Ona görə də təkliflərini qəbul etməliyik, deyəcək. Üçüncü versiya, yardım əməliyyatının təşkilatçısı Qərbdir və bununla Rusiya sülh məramlarının bölgədə problemləri həll edə bilmədiklərini göstərmək, onları beynəlxalq vasitəsilərlə əvəzləmək ssenarisini aktuallaşdırmaq istəyirlər. Avropa İttifaqı müşahidəçilərinin məsələ həll olunana qədər sərhəddə qalmaq istədikləri də bu kontekstdə diqqət çəkir. Dördüncü versiya, yardım şousunun təşkilatçısı Rusiyadır. Moskva görüşündə nəzəri olaraq Bakının gündəliyini qəbul edən ruslar praktiki müstəvidə bunun mümkünsüzlüyünü nümayiş etdirmək, beynəlxalq təzyiqlə Laçın postunun açılmasına, beləliklə reinteqrasiyanın önünün kəsilməsinə nail olmaq üçün İravanla birgə oyun qurur. Hər bir versiya ayrı-ayrılıqda mümkün görünür. Laçın postunun açılmasının çağırışlarının daha çox qərbdən gəlməsi də əsas diqqət çəkən məqamlardandır. Lakin nəticəyə təsir edə bilmirlər. Bakı yüklərin daşınması üçün Ağdam-Xankəndi yolundan istifadə edilməsi mövqeyində israrlıdır. Putin Sankt-Peterburqda keçirilən paradda. Sankt-Peterburqda Rusiya Hərbi Dəniz Qüvvələri günü şərəfinə parad keçirilib. TASS xəbər verir ki, paradı Rusiya Prezidenti Vladimir Putin qəbul edib. Parad ənənəvi olaraq dəniz və quru komponentlərindən ibarət olub. Bu il tədbirdə 45 cəmi, kater və sualtı qayıq, həmçinin 3000-ə yaxın hərbiçi cəlb olunub. Qeyd edək ki, Putin bu il paradda daha əvvəl Rusiya-Afrika samitində iştirak etmək üçün şimal paytaxtına gəlmiş, Afrika ölkələrinin liderlərini dəvət edib.